Abşeron rayonunun kənd və qəsəbələrinin yol infrastrukturunun yaxşılaşdırılması istiqamətində məqsədyönlü addımlar atılır. Yollar abadlaşdırılır, təmirə ehtiyacı olanlar təmir edilir. Sakinlərin rahatlığını təmin etmək məqsədi ilə qəsəbələrarası yeni yollar çəkilir. Qeyd edək ki, Abşeron rayon icra hökuməti başçısı İradə Gülməmmədovun təşəbbüsü ilə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən Saray qəsəbəsi Üzümlü yaşayış massivində eyni 6 metr uzunluğu 3400 metr yeni asfalt örtüyünün çəkilişi həyata keçirilib. Rayon rəhbəri bu yolda görülən işlərlə yaxından tanış olmaq üçün əraziyə gəlib. Sakinlərlə həm söhbət olub. Bildirilib ki, bu yol Ceyran Batandan başlamaqla Saray qəsəbəsinin mərkəzinə qədər çəkilib. Ölkə prezidenti cənab İlham Əliyevin tapşırıq və sərəncamlarına uyğun olaraq Abşeronda yol infrastrukturunun yerlənməsi istiqamətində aparılan işlər çərçivəsində bu gün Saray ərazisində də avtomobil yollarının bərpa və təmiri, yeni yolların çəkilişi uğurla həyata keçirilib. Müasir yol infrastrukturunun yaradılması istiqamətində yenidən qurma işləri Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbərliyinin birbaşa nəzarəti altında tikinti norma və qaydalara uyğun olaraq yüksək keyfiyyətlə aparılıb. Ceyran Batandan başlayaraq Saray qəsəbəsinə qədər uzanan yolun tikintisi sürücülər üçün böyük əhəmiyyət kəsb edir. Rayon rəhbəri diqqətə çatdırdı ki, bu gün sürətlə inkişaf edən ölkəmizdə bütün sahələrdə olduğu kimi yol nəqliyyat sektorunda da davamlı şəkildə çoxşaxəli və iri miqyaslı layihələr həyata keçirilir. Davamlı olaraq həyata keçirilən tədbirlərin effektiv nəticələri göz qabağındadır. Görülən işlər həm sakinlərin, həm də yolda istifadə edən sürücülərin də ürəyincə olub. Sakinlər onlara göstərilən diqqət və qayğıya görə ölkə rəhbərinə minnətdarlıqlarını ifadə ediblər. Daha sonra Abşeron rayon icra hökumətinin başçısı İradə Gülməmmədova Ceyranbatan qəsəbəsində fəaliyyət göstərən bir saylı körpəli uşaq bağçasının təmirə bağlanması ilə əlaqədar orada görüləcək işlər və hazırkı fəaliyyəti ilə yaxından maraqlanıb. Bu gün uşaqların keyfiyyəti təhsil və qayğı ilə əhatə olunması, onlar üçün zəruri şəraitin yaradılması, böyüməkdə olan nəslin layiqli vətəndaş kimi formalaşması Azərbaycanda dövlət uşaq siyasətinin başlıca prinsiplərini deyən İradə Gülməmmədova rayon ərazisində bu sahədə görülən işlərdən danışıb. Qeyd olunub ki, son illər ərzində Abşeronda çoxlu sayda uşaq bağçası körpələrə bitkilməsi, bir çoxunun isə yenidən qurulması ölkədə uşaqlara göstərilən diqqət və qayğının mühüm tərkib hissəsi olmaqla yanaşı, həm də Azərbaycan gələcəyinin daha etibarlı təminata geniş imkanlar açır. Rayon rəhbəri bağçanın pedaqoji fəaliyyətinə uğurlar arzulayıb. Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.